Bugün tariximizə Respublika günü kimi daxil olub. Xalqımız hər il bu günü böyük təntənə ilə qeyd edir. Çünki həmin gün 1918-ci il mayın 28-də Gülüstan və Türkmənçay müqavilələrindən sonra müstəqilliyini itirən, 100 ildən artıq müstəmləkə şəraitində yaşayan Azərbaycan azadlığa çıxmışdır. 1918-ci il mayın 28-də İstiqlal bəyannaməsində Azərbaycanın müstəqil dövlət olduğu elan edilirdi. Azərbaycan Xalq Cümhuriyyəti Müsəlman Şərqində yaranmış ilk Xalq Demokratik Respublikası idi. Hər bir xalqın, millətin sahib olduğu ən böyük sərvət onun müstəqil dövlətinin olmasıdır. Lakin müstəqillik təsadüfən qazanılmır və ya onu hədiyə etmirlər. Müstəqilliyə gedən yol böyük mübarizələrdən keçir. Onu qazanmaq və qoruyub saxlamaq qurban tələb edir. Əldə edilmiş bu azadlıq xalqımızın böyük mübarizəsinin, onun böyük oğlu Məhəmməd Əmin Rəsulzadə başda olmaqla görkəmli ziyalılarımızın təfəkkürünün bəhrəsi idi. Müstəqilliyimizi qoruyub saxlamaq üçün ciddi tədbirlər görüldü. Azərbaycan Xalq Cümhuriyyətinin ilk hökumət başçısı Fətəli Xan Xoyski 1918-ci il mayın 30-da teleqrafla bütün dünya ölkələrinə Azərbaycanın müstəqil olması xəbərini elan etdi. İyun ayının 4-ünə qardaş Osmanlı dövlətindən hərbi yardım alındı. Beləliklə də 1918-ci il iyun 26-sında Azərbaycanın milli ordusu yaradıldı. Azərbaycan dili dövlət dili elan edildi. Üç rəngli göy, qırmızı, yaşıl bayrağımız yaradıldı. Türk müsəlman şərqində ilk dəfə bizim ölkəmizdə qadınlara seçilmək hüququ verildi. Xalqımızın savadlanması üçün məktəblər, yaşlılar üçün savad kursları, türk olmayan xalqlar üçün türk dili kursları açıldı. 1919-cu ildə ən böyük ali təhsil ocağı Bakı Dövlət Universiteti açıldı. Məktəblər üçün dərsliklər yazılır, kitabxanalar açılır, onlarla qəzet və jurnal nəşr olunurdu. Milli muzeyimiz İstiqlal Muzeyi yaradıldı. Bütün bunlar hamısı qısa sürmüş müstəqillik zamanı əldə edilmiş uğurlar idi. Azərbaycan Xalq Cümhuriyyəti cəmi 23 ay yaşadı. Ölkəmizə əsan şimal küləyi müstəqilliyimizi təhlükə altına qoydu. Azərbaycanın müstəqillik qazanması ilə barışa bilməyən Sovet Rusiyası 1920-ci il aprelin 27-sində 11-ci ordunu ölkəmizə yerdərək müstəqilliyimizə son qoydu. Təəssüflər olsun ki, uzun mübarizədən sonra bərpa edilmiş müstəqillik tezliklə itirildi. Onun süqutundan sonra Sovet İmperiyasının 70 illik əsarəti dövrü başladı. Lakin xalqımız müstəqilliyi uğrunda mübarizəni davam etdirdi. Bu mübarizədə çoxlu şəhidlər verdik. 1991-ci ildə müstəqilliyimizi yenidən əldə etdik. Xalqımızın başına gəlmiş hadisələr tarix bir daha göstərir ki, xalqın azadlıq əldə etməsi ilə iş qurtarmır. Xalq öz azadlığını və müstəqilliyini qoruyub saxlamağa bacarmalıdır. Bunun üçün də hər bir insan üzərinə düşən vətəndaş borcunu yerinə yetirməlidir.